Əsas investisiya şirkəti sizi salamlayır. Dünya valyuta birjalarında dolların aparıcı valyutalara nisbətən qiymətlərində keçən həftə ərzində 2% kimi ucuzlaşma müşahidə edilib. Avronun dollara nisbətən məzənnəsi isə 1.17 sentə kimi bahalaşdıqdan sonra 1.16 sentə kimi ucuzlaşıb. Lakin təhlillərə əsasən, avronun qiyməti 1.16 sent 60 punktda yuxarı istiqamətli qrarıq üzərində möhkəmlənərsə, 1.17 sent 20 punkta kimi də bahalaşa bilər. Amerika iqtisadiyyatı ilə bağlı fundamental göstəricilərin zəif açıqlanması və Çin ilə münasibətlərin yenidən gərginləşməsi riskləri özü ilə bərabər Amerika Mərkəzi Bankının ilin sonuna kimi 4-cü faiz artımı gedə biləcəyi gözləntiləri də zəiflədir. Bu isə dolların daha da ucuzlaşa biləcəyini proqnozlaşdırmağa əsas verir. Funtun dollara nisbətən məzənnəsi isə 1.31 senti yuxarı istiqamətli qrarıq üzərində möhkəmlənərsə, 1.31 sent 72 punkta kimi bahalaşa bilər. İngiltərə ilə Avropa Birliyi arasının Brexit sazişi fondunda müzakirələr də investorların diqqət mərkəzindədir və İngiltərə hökuməti üçün razılaşmanın əldə edilməməsi mənfi nəticələrə və funt sterlingdə ucuzlaşmasına təsir edə bilər. Son günlər isə Brexitin ləğv edilməsi də diqqət mərkəzindədir. Türkiyə maliyyə bazarlarında isə Türkiyə Mərkəzi Bankının gözlənilən daha çox faiz artımı getməsi lirənin 8% kimi bahalaşmasına təsir edib. Hal-hazırda 6 lirə 20 quruşun altında ticarət edilən dolların lirəyə nisbətən məzənnəsi isə 5 lirə 97 quruşu da aşağı istiqamətli qırarsa 5 lirə 43 quruşa kimi də ucuzlaşa bilər. Əlavə məlumatlar üçün investaz.az/analiz saytından istifadə edə bilərsiniz. Investaz investisiya şirkəti sizə yatırmanızı uğurlar arzulayır. Thank you.